Hoş gördük. Biz hazırda Dəniz Kənarı Milli Park ərazisindəyik. Bugün burada 8 noyabr zəfər gününə həsr olunan qələbə qaçışı keçirilir. Hazırda isə mənim yanımda Gənclər və İdman Nazirliyinin mətbuat katibi Qabil Mehdiyev var. Qabil müəllim, hoş gördük sizi. Zəhmət olmasa bizə bugünkü tədbir barədə məlumat verərsiniz. Hoş gördük. Bugün bildiyiniz kimi ikinci qələbə qaçışıdır. Ötən il ilk dəfə zəfər günü münasibətilə təşkil olunmuşdu və uğurla yekunlaşmışdı. Və bu il ikinci dəfə təşkil olunur. Hava şəraitinə baxmayaraq idmançılar, idman həvəskarları bu gün toplaşıblar və 10 dəqiqə sonra start veriləcək. 10 kilometr məsafə, 5 kilometr və 3 kilometr. 3 məsafəni aid edir. Yəni yarışçıların imkanlarına, qaçma imkanlarından asılı olaraq istərsələr 3 kilometrdə finişə çata bilərlər, istərsələr 5 kilometrdə və axıra qədər davam etsələr 10 kilometrdə burada elə finişə çatacaqlar. Və yarışın əsas məqsədi zəfərlə bağlı, zəfər gününə həsr olunubdur. Ordumuzun zəfəri ilə bağlı öz ehtiramımızı bildiririk və həvəskarlar, idman azarkeşləri bugün birlikdədir və inanırıq ki, bu bizim bu mesajımız bütün Azərbaycan ölkənin bütün bölgələrindən qaçmaq üçün gələnlər var və əsas məsələ odur ki, həm də bu xeyriyyə tədbiridir. Qaçışdan əldə olan gəlir şəhid ailələrinə sərf olunacaq. Oldu Qabil müəllim, çox təşəkkürlər, bir daha təbrik edirəm sizi. Hatırladım ki, mənim müsahibim Gənclər və İdman Nazirliyinin mətbuat katibi Qabil Mehdiyev idi. Biz sizə Dəniz Kənarı Milli Park ərazisindəki qələbə qaçışından xəbər veririk. Realda qalın, realı izləməyə davam edin.